Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Allah'a hamdolsun kardeş. Allah sizden razı olsun. Siz ne tersiz necesiz? Kardaban'daki kardeşler necedi? Hamısına selamu aleyküm de. Ümmetle ahi, mesele necedi? Kim Kur'an'dan ve sünnetten ayrılarsa, üsulu alimlerin sözleri üzerinde, fetvalar üzerinde, o alim belə dedi, bu alim belə dedi ve bunu da getirir bu ehli sünnetin üsuludur diye sırıyarsa, asla neticeye çata bilmez. Necə ki, Abdüllatif İbn Abdurrahman rahimahullah buyurur ki: "Men dayya'al usul hurimal usul ve men terakad dalil dallas sabil." Kim usulu itirərsə nəticədən məhrum olar. Yəni məqsədə çata bilməz, nəticəyə əldə edə bilməz. Kim dəlili tərk eləyərsə yolunu azar. Heç bir dəlil olmadan, heç bir şey olmadan ancaq falan kəs falan yerdə belə dedi, falan alim falan yerdə belə dedi, Quran və sünnətdən, icmadan heç bir dəlil gətirmədən üzərində qurulan, bina olunan şey, üsul belə olacaq, bina belə olacaq, darmadağın olacaq. Bu normaldır. Əhli sünnət üsulunu Quran və sünnə üzərində qurur, qardaş. Heç bir əhli sünnət heç vaxt fətva üzərində, rəy üzərində, görüş üzərində üsul qurmaz. Üsul Quran və sünnə üzərində qurulmadığı üçün də belə ciddi ziddiyyətlər əmələ gəlir, ciddi problemlər əmələ gəlir və insan bir nəticəyə çata bilmir, özü də azır, küfrə girir, insanlar da azdırır. Biz deyəndə ki, biz iddia eləyəndə ki, şirk bir dindir, bizi ələ sallar bunlar, deyirlər, gülürlər, deyirlər, necə, yəni, bu nə danışır, şirk bir dindir, bu necə olur? Halbuki Allah subhanahu taala'nın kitabında, onun Rəsulunun sünnətində icma ilə bu sabitdir, bu fitrətən də bilinmiş idi ki, şirk bir dindir. Burada ağıl sahibi iki nəfər belə ixtilaf eləməz. Şirk bir dindir. Bunun dəlilləri Quranda, sünnədə kifayət qədər çoxdur. Hətta Məkkə müşrikləri, birinci dəlil odur ki, məsələn, Məkkə müşrikləri öz əməllərini, şirklərini nə adlandırırdılar? Deyirdilər, biz bunu əyləncə olaraq edirik, yoxsa adət olaraq edirdik, din olaraq edirdilər. Deyirlər ki, biz bunlara, bütlərə yalnız bizi Allaha yaxınlaşdırsınlar deyə ibadət edirik. İbadət nədir? İbadət dindir, dindən olan bir əməldir. Və bunlar, bu onlar Məkkə müşrikləri öz şirklərini din sayırdılar. Bunlar deyir, yox, bu din deyil. Məkkə müşrikləri, müşriklər etdiyi əməllərini, bütlərə ibadətlərini, Allaha yaxınlaşmaq məqsədi ilə etdiyi şirklərini dindən hesab edirlər. Deyirlər, bu dindir. İkinci, Allah subhanahu taala Quran-ı Kerimdə buyurur ki, Bəqərə surəsində: "Qul ətuhəccunə fillah və huvə rabbuna və rabbukum və lənə əməluna və ləkum əməlukum və nəhnu ləhu muxlisun." De ki, siz bizimle Allah barəsində mübahisə mi edirsiniz? O həm bizim Rəbbimizdir, həm də sizin Rəbbinizdir. Bizim əməllərimiz bizə, sizin əməlləriniz sizə. Və biz ixlaslı olanlarıq, biz Allaha qarşı ixlaslı olanlarıq. İbn-i Kəsir rahiməhullah bu ayənin təfsirində deyir ki, وَلَنَا أَعْمَالُنَا اَيِّ وَلَنَا دِينِنَا وَلَكُمْ أَعْمَالُكُمْ اَيِّ وَلَكُمْ دِينُكُمْ. Bizim əməllərimiz bizə, yəni bizim dinimiz bizə, sizin əməlləriniz sizə, yəni sizin dininiz sizə. Əməli din adlandırdı. Və bunu deyir, arxasında deyir ki, bunun ən açıq numunəsini Allah subhanahu taala Kafirun surəsində buyurdu. Nə dedi? Qul ya eyyuhəl kafirun, la a'budu ma ta'budun. Və arxasında deyir ki, ləkum dinukum və liyədin. De ki, ey kafirlər, mən sizin ibadət etdiklərinizə ibadət etmərəm, siz də mən ibadət etdiklərimə ibadət etdiyimə ibadət etməzsiniz, sizin diniz sizə, mənim dinim mənə. Ayən harda nazil olmuşdu? Məkkədə. Kimlərə? Məkkə müşriklərinə nazil olmuşdu. Allah subhanahu onların bu əməlini, bu şirklərini Allaha yaxınlaşmaq üçün tutduğu vasitəni din adlandırdı. Halbuki Məkkə zamanında insanlar nə üzərində idilər? Etiqad edilir ki, biz İbrahimin dini üzərindəyik. Öz şirklərini bütlər vasitəsilə Allahın yaxınlaşmasını İbrahimin dini sayırdılar. Allah subhanahu Allah nə dedi? Ləkum dinikum vəliyyədin. Sizin dininiz sizə, mənim dinim mənə. Din adlandırdı. Yenə də Allah subhanahu Allah buyurur ki, Ələm əhəd ileykum yə bəni ədəmə lə təəbudu şeytan innəhu ləkum aduvun mubin. Ey Adəm övladı, mən sizə şeytana ibadət etməyin, o sizin açıq-aşkar düşməniniz deyə əhd almadım mı? İmam Təbəri bu ayənin təfsirində deyir ki, İnnə şeytənə züyyinə linnəsi şirkə və nəsi yuşikunə billəhə qeyri və səmməhullaha dinüş ibadətü şeytan.
Deyir ki, həqiqətən şeytan şirki insanlara gözəl göstərdi və insanlar Allahdan qeyrisinə Allaha şirk qoşmağa başladılar. Və Allah bunu şeytana ibadətlandırdı. Şirk şeytana ibadətdir. Allah Subhanahu kitabında şirk şeytana ibadətdir. Bu ayə kimlər üçün nazil olub? Bütün Adəm övladı üçün bu ayə satanistlər üçün nazil olmamışdı. Bütün Adəm övladı üçün nazil olan bir ayədir. Yenə də Allah Subhanahu Həc surəsində buyurur ki, həqiqətən Allah qiyamət günü müminlərlə, Yahudilər, Nəsranilər, Məcusilər, Səbilər və müşriklər arasında hökm verəcək. 5 dənə din adını saydı. Bunların hamısını bir yerdə saydı. İbn Qayyim Rahimahullah buyurur ki, Ədiyanul ərdü sittatun, vahidun lirrahman vəl xamsu lişşeytan. وَالدِّينُ لِلرَّحْمَنِ هُوَ الْإِسْلَامُ وَالدِّينُ لِلشَّيْطَانِ هُوَ الْيَهُودِيَّةُ وَالنَّصْرَانِيَّةُ وَالسَّعْبِيَّةُ وَالْمَجُوسِيَّةُ وَدِينُ الْمُشْرِكِينَ. Deyir ki, yer əhlinin dini 6 dənədir. Onlardan biri Rahmanın dinidir, geri qalan 5-i şeytanın dinidir. Bu ayə haqqında şeytanın dinidir. Rahmanın dininə gəldikdə isə bu yahudilikdir. Şeytan Rahman dininə gəldikdə isə bu İslamdır. Şeytanın dininə gəldikdə isə bu Yahudilik, Nəsranilik, Səbilik, Məcusilik və müşriklərin dinidir. Hamısını bir yerdə sayır. Müşriklərin dini. Müşriklərin dini nədir? Yəni şirk əməlləri. İnsan şirk elədiyi anda, Allah ilə yanaşı Allahdan qeyrisinə ibadət etdiyi anda bunun dini artıq bəllidir. Bu dini var. Bu adam dini müşriklərin dinidir. Nə Allah Subhanahu-taalanın kitabında nə onun rəsulunun sünnətində bir hərf belə tapa bilməzsən ki, Allah Subhanahu taala müşriklərlə Yahudi və Xristianlar arasında nəsə fərq qoyub. Hamısına eyni hökm verib, kafir hökm verib. Heç bir fərq ola bilməz. Yəni, İslamın bir həqiqəti var, şirkin bir həqiqəti var. İnsan şirkin həqiqətini bilməyincə, şirkin Allah katında bir din olduğunu, şirk eləyənin əsla müsəlman olmayacağını, şirk eləyənin Allah katında yahudiləkdən, rəsranilərdən, səbilərdən, məcusilərdən heç bir fərqinin olmadığını bilməyincə, bu adam əsla müsəlman ola bilməz, bu adam İslamı anlaya bilməz. Bugün insanlar nə elərlər? Deyirlər, əsli kafirlər belə gəldi, özünü İslam'a nisbət edən kafirlər belə getdi, əsli kafirlər təkfir etməyənlər hüccətsiz kafirdir, özünü İslam'a nisbət edənlər təkfir etməyənlər hüccət lazımdır. Dəlil nədir? Quranda, sünnədə bunun bir dəlil varmı? Bir hərf belə dəlil yoxdur. Allah Subhanahu taala Quran-ı Kerimdə deyir ki, "İnne şirke zulmen azim." Şirk ən əzəmətli bir zülmdür. Ən əzəmətli, yəni şirkdən artıq şirkdən əzəmətli bir zülm yoxdur. Allah katında bir adamın "Mən müsəlmanam" deyərək qəbrə ibadət etməsi ilə "Mən xristianam" deyib İsa Allahın oğludur deməsi arasında heç bir fərq yoxdur. Çünki ən əzəmətli zülüm şirkdir. Əgər belə olmasaydı, Allah Subhanahu taala deyərdi, yox, İsa Allahın oğlu oldudur, hər şey vəkkələ, İsa Allahın oğludur sözü ondan şirkdən daha əzəmətlidir. Nə fərqi var? Allah qatında qəbrə ibadət eləyənlə İsa Allahın oğlu deyən arasında bir fərq varmı? Heç bir fərq yoxdur. Nə Allahın kitabında, nə Rəsulun sünnətində belə bir fərq tapa bilməzsən. Əgər fərq yoxdursa, bunları təkfir etməyənlər arasındakı fərqi kim gətirdi? Hardan fərq oldu? Bir adam kitab əhlini təkfir etmirsə, Yahudi və xristianları təkfir etmirsə, ona hüccətsiz kafirdir. Niyə? Allahdan qeyrisinə ibadət, özünü İslam'a nisbət eləyənləri təkfir etmirsə, ona hüccət çatmalıdır. Niyə? Çünki kitab əhlini təkfir etməyənlər Quranda olan açıq nasları inkar eləyir. Sübhanallah, bəyəm Allah subhanahu taalanın Quran-ı Kerimdə şirk haqqında gələn ayələr qapalı ayələrdir. Bəyəm Allah subhanahu taala kitab əhlinin kafir olduğu haqqında ayələr çox nazil edilib, yoxsa şirk eləyənlə müşrik olduğu haqqında. Bəyəm Allah subhanahu taala bütün rəsulları kitab əhlini təkfir etmək üçün göndərib, yoxsa şirkdən və şirk əhlindən bəri olub şirk əhlini təkfir etmək üçün göndərib. Kitab əhli haqqında gələn yalnız bir rəsul var, Muhammed sallallahu aleyhi ve sellem. Halbuki Allah bütün rəsulları şirk üçün şirkdən bəri etmək üçün, insanları şirkdən bəri etmək üçün göndərib. O kitab əhlinin də bu əməli şirk olduğu üçün Allah subhanahu taala onu göndərib, Muhammed sallallahu aleyhi ve sellem'i göndərib. Ona görə qardaş, bir adamın çıxıb deməsi ki, ay ətağaya ibadət eləyən, ətağadan kömək istəyəni təkfir etməyinə hüccət lazımdır, nə bilim, amma İsa aleyhisselamdan kömək istəyir, xaç taxıb İsa aleyhisselamdan kömək istəyir, təkfir etmənin hüccət lazım deyil, nə dəxli var? Allah qatında 12 ayağı olan Buddaya ibadət eləyənlə, ətəğə ibadət eləyən arasında fərq var. Allah qatında
bir mələyə ibadət eləyənlə, bir mələyə, Allaha ən yaxın olan mələyə, ya la mələkül müqarrab və la nəbiyül mursəl deyir Osman. Deyir ki, nə yaxınlaşdırılmış bir mələk, nə də göndərilmiş bir peyğəmbər, heç birinə ibadət etmək olmaz. Allah qatında insanların ən şərəflisi Muhammed sallallahu aleyhi ve sellemdən kömək istəyənlə, insanların ən alçağı şeytandan kömək istəyən arasında heç bir fərq yoxdur. İkisi də şirk eləyir. 12 ayağı olan Buddadan, inəkdən kömək istəyən arasında heç bir fərq yoxdur. Və insanlar kitabdan və sünnətdən uzaqlaşdıqları üçün Allah və Rasulunun sözünün qarşısına hər hansı bir şəxsin, hər hansı bir alimin sözünü qoyduqları üçün küfrə girdilər. Çünki küfrə girmələri mütləq idi. Allah Subhanahu taala Hücurat surəsində nə dedi? Ey iman gətirənlər, səsinizi Allah və Rasulunun səsindən ucaltmayın. Allah Rasulunun səsindən yüksəyə qaldırmayın. Ən təhbətə əməlikum və əntum lə təşurun. Yoxsa əməlləriniz puç olar və özünüzdə xəbəriniz olmaz. Niyə? Nəinki bir adam Allah və Allah Rəsulü sallallahu əleyhi və səlləmin səsindən uca danışarsa, əməli puç olarsa, bəs onda başqasının hökmünü, başqasının rəyini, başqasının görüşünü Allah Subhanahu taalanın kitabının önünə qoyan hal necə olacaq? Bunun küfrə girməsi mütləqdir. Buna görə bunlar bir küfrə girdilər. Nə deyirsən, deyir alimlər belə deyib. Nə deyirsən, deyir filan alimin belə deyib. Nə deyirsən, deyir filan alim belə deyib. Adam üsuldan danışır, dinin əslindən danışır, dinin əslindən, dinin əslini fətva ilə verir. Dinin əsli, Allah subhanahu taala öz kitabında dinin əslini heç bir şey deməyibmi? Onu Rasulü öz kitabında dinin əslini heç bir şey deməyibmi? Allah subhanahu taala, ey iman gətirənlər, sizdən məclisdə yer istənildiyi zaman onlara yer verin, deyəcək qədər xırda detallara belə toxunub. Ki təsəvvür eləsən, məclisə gəlirsən, yer istəyirsən, sənə bir adam yer versin, deyə Allah subhanahu taala ayə nazil edir. Dinin əsli barəsində, şirkin həqiqəti barəsində, İslamın həqiqəti barəsində heç bir ayə olmadı mı? Sən gedib deyirsən, filan alim deyib ki, Yahudi və Xristianlara təkfir etməyən hüccətsiz kafirdir. Özünü İslam'a nisbət eləyib şirk eləyənləri, Allahdan gəlsin ibadət eləyən təkfir etməyən hüccət lazımdır. Nə dəxli var? Dəlil yoxdur dəlil. Heç bir dəlil yoxdur. Dəlil alimdir. İttəxəzu əhbərəhəm və ruhbənəhəm ərbəbə min dunillah. Onlar Allaha qoydular, hahamlarını və papazlarını özlərini rəbb etdilər. Eyni kitab əhlinin halına düşdülər bunlar. Eyni onlar kimi dindən çıxdılar. Müşrik oldular. Niyə? Allahın kitabını qoydular bir kənara. Allah subhanahu taala'nın kitabında şirkə din adı verdiyi halda, şirkin nə olduğunu, mahiyyətini bəyan etdiyi halda, bütün rəsulların gəlmə səbəbin şirk olduğunu bəyan etdiyi halda bunlar xristianların küfrünü müşriklərin, Allahdan gəlsən ibadət edənlərin küfründən ayırdılar. Onların küfrü daha pisdir, bunların küfrü daha yaxşıdır. Halbuki Allah subhanahu taala nə deyir? Əkuffarukum xayrun min haula'i əm lakum bəraətun fi zubur. Fi zunur. Yoxsa sizin kafirləriniz onlarkindən daha mı xeyirlidir? Yoxsa sizin əlinizdə bunun üçün bir dəlil mi var? Kitabınızda bunun üçün bir dəlil mi var? Nə ilə ayırdın sən kitab əhlinin küfürü ilə müşriklərin küfürünü? Nə ilə ayırdın onları təkfir etməyənlə bunları təkfir etməyəni? Halbuki Qatadə tabeinlərin məşhur alimi nə deyir bu ayə haqqında? Sizin kafirləriniz, yəni bu ümmətdə olan kafirlər. Yəni bu ümmətdə olan kafirlərlə kitab əhli olan kafirlər arasında heç bir fərq yoxdur. Yəni, bu qədər əxi, uzun danışdım, haqqınızı alayım. Məsələ budur, yəni, insan bunu bilmədiyi halda, bunu dərk etmədiyi halda nə şirkin nə olduğunu anlaya bilməz, nə İslamın nə olduğunu anlaya bilməz. Yəni, doğrusu, Allah verir. Salam aleykum.